Neftçala şəhərinin tarixində çox əlamətdar bir gündür. Neftçalada sənaye məhəlləsi açılır, öz işinə başlayır. Bu gözəl hadisə münasibətilə sizi təbrik edirəm. Mən çox şadam ki, qısa müddət ərzində artıq gözəl şəhərcik yaradılıbdır. Neftçala rayonunun inkişafında bu sənaye məhəlləsinin çox böyük rolu olacaq. Burada artıq bir neçə müəssisə fəaliyyətə başlayıb, bir neçə müəssisənin fəaliyyəti yaxın aylarda təmin ediləcəkdir. Bir sözlə, bizim vaxtilə verdiyimiz qərar artıq həyata öz əksini tapır. 2 il əvvəl Neftçalada sənaye məhəlləsinin yaradılması ilə bağlı mənim tərəfimdən müvafiq sərəncam imzalanmışdır və 2 il ərzində gözəl sənaye şəhərciyi artıq istifadə verilir. Bu, onu göstərir ki, bizim bütün qəbul etdiyimiz qərarlar həyatda öz əksini tapır tezliklə, qısa müddət ərzində və yüksək səviyyədə. Və bu sənaye məhəlləsinin fəaliyyəti həm rayon iqtisadiyyatına, həm ölkə iqtisadiyyatına çox böyük təkan verəcək. Çünki bu sənaye məhəlləsinin yaradılması əslində bu istiqamətdə görülmüş işlərin yeni mərhələsinin başlamasıdır. Çünki bugün ölkəmizdə sənayeləşmə siyasəti uğurla aparılır. Bizim iri sənaye mərkəzlərimizdə böyük sənaye müəssisələri yaradılır. Xüsusilə Bakı şəhəri, Sumqayıt, Gəncə, indi Mingəçevir şəhərində böyük sənaye zonası yaradılır. Və kiçik şəhərlərdə də belə layihələrin icrası çox əlamətdar hadisədir. Deyə bilərəm ki, böyük şəhərlərdən sonra ilk sənaye zonası Neftçala rayonunda yaradılır. Əlavə 2 sənaye zonası Masallı və Hacıqabul rayonlarında yaxın vaxtlarda fəaliyyətə başlayacaq. Sənayeləşmə siyasəti uğurla aparılır. Biz bu zonaların yaradılması ilə iş adamlarına da dövlət tərəfindən növbəti dəstəyi göstəririk. Bu zonanın yaradılması bizim təşəbbüsümüz olmuşdur. Azərbaycan dövləti bu təşəbbüslə çıxış eləyib və dövlət tərəfindən bu zonanın yaradılmasına 20 milyon manatdan çox vəsait ayrılıbdır. Bütün infrastruktur məsələləri həll olunub, modullar inşa edilib və özəl sektora da burada fəaliyyəti başlamaq üçün kreditlər də verilibdir. Özəl sektorda kreditlər hesabına və öz vəsaitə hesabına 45 milyon manat sərmayə qoyulub. Yəni, bu onu göstərir ki, burada dövlət özəl sektor partnyorluğu özünü göstərir. Çünki əgər biz bu təşəbbüslə çıxış etməsəydik, bunu irəli sürməsəydik, bu zonada heç vaxt yaranmazdır. İndi bu zona var, o böyüyəcək. Bildiyimə görə maraq rayon sahibkarları tərəfindən çox böyükdür və burada istehsal olunan və olunacaq mallar idxalı əvəzləmək üçün bizə köməklik göstərəcək. Çünki bizim indi əsas məqsədimiz yerli istehsalı daha da gücləndirmək, idxaldan asılılığı azaltmaqdır. Bu zonanın ən böyük müəssisəsi avtomobil zavodudur. Bu zavodun fəaliyyəti nəticəsində biz müəyyən dərəcədə avtomobil idxalından asılılığı aradan götürəcəyik və eyni zamanda ixrac üçün də imkanlar yaranacaqdır. Bu zavodun yaradılması İran-Azərbaycan tərəfdaşlığının təzahürüdür və çox şadam ki, Azərbaycanda, Neftçalada belə gözəl müəssisə yaradılır. Bütövlükdə mənə verilən məlumata görə Neftçala sənaye zonasında 500-ə yaxın insan işlə təmin olunacaq. Bu işsizliyin aradan qaldırılması istiqamətində növbəti addım sayıla bilər. Bilirsiniz ki, bu göstəriciyə görə Azərbaycan dünya miqyasında qabaqcıl ölkələrin sırasındadır. Azərbaycanda işsizlik çox aşağı səviyyədədir. Ancaq biz daima
yeni iş yerlərinin yaradılması ilə məşğul olmalıyıq. Çünki Azərbaycanda əhali artır. Hər il ən azı 100 min əhali artır və əlbəttə ki, iş yerlərinin yaradılması daimi proses olmalıdır. Və elə iş yerləri yaradılmalıdır ki, onlar həm sənaye, həm kənd təsərrüfatının inkişafına xidmət göstərsin və iş yerlərinin yaradılması nəticəsində istehsal olunan məhsullar idxalı da əvəzləsin. Bax, Neftçala sənaye zonasında biz bunu görürük. Burada demək olar ki, bütün təqdim edilən müəssisələr idxalı azaldacaq, əvəzləyəcək, yerli məhsul həm daxili və xarici bazarlara çıxarılacaq. Bu sənaye məhlələsinin çox böyük mənası var. Bu onu göstərir ki, biz düzgün yoldayıq və qəbul edilmiş qərarlar vaxtı-vaxtında yüksək səviyyədə icra olunur. Cəmi 2 il ərzində bu məhlələni biz yarada bilmişik. Bu demək əsas verir ki, hər bir rayonda belə sənaye məhlələri yaradıla bilər. Əslində, bu məsələ ilə bağlı müvafiq göstəriş artıq verilmişdir və əminəm ki, tezliklə bütün rayonlarda sənaye zonaları yaradılacaq. Gələn ilin investisiya proqramında dövlət investisiya xərcləri sırasında mütləq yeni bölgələrdə sənaye zonalarının yaradılması nəzərdə tutulmalıdır. Müvafiq göstəriş verilib və bölgələrdə yaşayan, fəaliyyət göstərən sahibkarlar, iş adamları, onlar da əlbəttə ki, bu zonaların yaradılmasında fəal iştirak etməlidirlər. Çünki burada qoyulan sərmayə, yəni istehsalat sahəsinə qoyulan sərmayə özəl sektor tərəfindən qoyulur. Əlbəttə ki, qeyd etdiyim kimi, dövlət də daima öz dəstəyini göstərəcək. Dövlət bu ərazini seçib, burada infrastruktur layihələrini icra edib, modul konstruksiyaları icra edib, sahibkarları səfərbər edib, onlara güzəşli şərtlərlə kreditlər verib ki, burada sahibkarlar yaxşı iş görsünlər. Beləliklə, bir daha mən sizi bu gözəl hadisə münasibəti ilə təbrik etmək istəyirəm. Yenə də qeyd etmək istəyirəm ki, bu zonanın Neftçalar rayonunun inkişafına böyük dəstək olacaqdır. Rayonun inkişafı bundan sonra da uğurla getməlidir. Neftçala rayonunda bir çox önəmli layihələr icra edilibdir. Sosial layihələr, iqtisadi layihələr, infrastruktur layihələri. Bugün əsaslı təmirdən sonra açılan Mərkəzi Rayon Xəstəxanasının mərasimində iştirak edəcəyəm. Bu böyük xəstəxana indi ən yüksək standartlara cavab verir. Neftçala rayonunda yol layihələri uğurlu icra edilir. Bir yol layihəsi 11 kəndi birləşdirən istismara verilibdir. Digər layihə tezliklə icra ediləcək. O layihənin icrası nəticəsində 20-dən çox kənd artıq bir-biri ilə gözəl yolla bağlanacaq və beləliklə Neftçala rayonunun əksər kəndlərinin yol problemi öz həllini tapacaq. Su varma ilə bağlı böyük işlər görülür. Yeni əkin sahələrini biz dövrəyə buraxırıq. Meliorasiya işləri sürətlə gedir. Neftçala magistral su kanalının və nasos stansiyasının istismara verilməsinin birinci mərhələsini bugün biz qeyd edəcəyik və beləliklə kənd təsərrüfatına da böyük təkan veriləcək. Bir sözlə, kompleks şəklində biz rayonun inkişafına yanaşırıq. Kənd təsərrüfatı əlbəttə ki, əsas sahədir və indi Neftçala ölkəmizin sənaye mərkəzlərinin birinə də çevrilir. Mən sizi bu gözəl hadisə münasibəti ilə bir də təbrik edirəm. Sizə yeni uğurlar arzulayıram.